Aprel döyüşlərinin iştirakçısı, 2-ci qrup əlil Elşən Balaxanoğlu Əzimov tərəfindən bizə müraciət daxil olmayıb. Bu sözləri aprel döyüşlərinin iştirakçısından efirə çıxması üçün 500 manat rüşvət istənilməsi ilə bağlı iddialara münasibət bildirən bizimlə sən verilişinin aparıcısı Zaur Bəxşəliyev deyib. O bildirib ki, verilişə müraciət edən Qarabağ qazisidirsə, ondan pul istənilməsi absurd söhbətdir. Stat, əvvəla imkanı olmayan birindən necə pul istəmək olar? Onların imkanı olsaydı, bizə niyə müraciət edirdilər ki? Belə allahsızlıq ola bilməz. Kimsəsiz, pulsuz, evsiz-eşiksiz bir insanın pulunu necə almaq olar? Bu sözü dilə gətirmək belə ayıbdır. Zaur Bəxşəliyev verilişə müraciətlərin WhatsApp vasitəsilə qeydiyyata alındığını bildirərək, həmin şəxsdən pul istənilməsi ilə bağlı yazışmaların təqdim edilməsini istəyib. Stat, bizə müraciətlər WhatsApp vasitəsilə qeydiyyatdan keçirilir. Ondan kim pul istəyibsə, zəhmət olmasa bunu sübut edən yazışmanı cəmiyyətə təqdim etsin. Həmin şəxs verilişimizə gəlmək istəyirsə, buyursun, gəlsin. Qapımız hər zaman onlara açıqdır. Biz hər zaman efirdən də deyirik ki, Qarabağ əlillərinə, qaçqınlara, məcburi köçkünlər və hətta onların ailələrinə belə təmənnasız xidmət göstəririk. Qeyd edək ki, aprel döyüşlərinin iştirakçısı 2-ci qrup əlil baş gizir Elşən Əzimov açıqlama verərək Xoşqədəm Hidayət qızı və Zaur Bəxşəliyev haqqında ciddi ittihamlar səsləndirib. O bildirib ki, Zaur Bəxşəliyev onun efirə çıxması üçün 500 manat istəyib. Xoşqədəm Hidayət qızı isə Elşən Əzimova qeydiyyata alındığını bildirsə də, sonradan zənglərinə cavab verməyib. Saytımız Xoşqədəm Hidayət qızı ilə əlaqə saxlamağa çalışsa da, redaksiyamızın zəngləri cavabsız qalıb. Xatırladaq ki, Elşən Balaxanoğlu Əzimov 16 il orduda xidmət edib. 2016-cı il aprel döyüşləri zamanı Lələtəpə yaxınlığında kontuziya alıb. Ayaqları tutulan qazi mütəmadi olaraq müalicə olunduğunu və bunun üçün maddi imkanının olmadığını bildirib. Qazimiz ailəlidir və 4 övladı var.